Hər vaxtınız xeyir olsun, əziz şagirdlərim. Bugün sizlərlə məsələ həlli mövzusuna baxırıq. Demək, məsələni həll etmək üçün əvvəlcə məsələni anla. Yəni, məsələni 2-3 dəfə oxuyuruq. Mahiyyətini başa düşürük. Daha sonra bu əsasda planımızı qururuq. Plan əsasında həllimizi, həll əsasında isə yoxlamanı aparmış oluruq. Keçirik misal 1, əzizlərim. Demək, tərəzi verilib. Tərəzinin sağ və sol gözləri bərabərləşib deyir. Və burada sual işarəsi altında olan ədədlər var. Biz sual işarəsinin yerində olan ədədi tapmalıyıq ki, görək burada hansı ədəd gizlənib və həmin ədəd əsasında da tərəzinin sağ və sol gözləri bərabərləşmiş olacaq. Bunun üçün sol tərəfdə verilən, yox, sağda verilən 300 və 174 ədədlərinin cəmini tapaq. 4 və 0, 4, 7 və 0, 7, 3 də 1, 4 oldu neçə? 474. Uşaqlar, sol tərəfdəki 200 ədədi və sual işarəsi var, düzdür. Sağ tərəfdə ümumi oldu nə qədər? 474. Sağdakı 474 və soldakı 200 ədədlərinin fərqi qədər sual işarəsinin yerində ədəd olacaq. Bu fərq qədər, yəni 474 çıx 200. 4-dən 0-ı çıxdıqda 4, 7-dən 0 çıxdıqda 7, 4-dən 2 çıxanda 2, 274. Burada olacaq 274. Afərin sizə. Keçirik növbəti. Növbəti misalımızda uşaqlar 3 toplananlı bir ifadədir. Yəni 3 toplananlı bir misaldır. Tapırıq 140, üstə gəl 120, üstə gəl 385. Aha, demək 0 ilə 0, 0, üstə 5 əlavə etdikdə elə 5, 4 ilə 2, 6, üstünə də 8-i əlavə etdikdə olacaq 14, 4 yazıram, 1 yadda, 1 yadda, 1 ilə 1, 2, üstünə 3, 5, 1 yaddamız 6, yəni 645, 645, əzizlərim, eyni qayda ilə 645 və 316 ədədlərinin fərqi qədər ədəd sual işarəsinin yerindədir. Onu bərpa etsək, tərəzinin gözləri bərabərləşmiş olacaq. 645 çıx 316. Aha, 5-dən 6 çıxa bilərəm. Xeyr, 4 onluqdan 1 onluq verirəm. 15, 15-dən 6-sını çıxanda 9. 4-ün 1-i getmişdi, qalmışdı 3. Demək, 3-dən də 1-i çıxanda 2. 6-dan da 3 çıxdı da 3. Yəni, 329, 329. Tərəzinin sağ gözündəki sual işarəsinin yerində 329 ədədi dayanmış olacaq. Keçirik növbəti C variantımıza. Aha, siz indi uşaqlar, yazdığımız qayda ilə siz davam edin. Yəni yazın 230 üstə gəl 416. Siz onu yazın, cavabı tapın. Daha sonra aradakı fərqi taparıq. Aha, baxın 230 üstə gəl 416. Afərin sizə. 6 ilə 0, 6. 3 ilə 1, 4. 4 ilə 2, 6. Yəni 646. 646. İndi növbəti. 81 üstə gəl 71. 81 yox, 82. 82. Üzr istəyirəm, düz görmədim. Hə. Demək, 2 ilə 1, 3. 8 ilə 7, 15. 153. Afərin sizə. İndi 646 və 153-ün fərqi. 646 çıx 153. 6-dan 3-ün çıxanda 3. 4-dən 5 çıxa bilərəm. Xeyr, 1 onluq verirəm. 14. 14-dən 5 çıxanda 9. 6-nın 1-i getdi, qaldı 5. 5-dən də 1-ini çıxanda 4. 493. 493. Afərin sizə uşaqlar, əla. Keçirik növbəti tapşırığa. Məsələ. Demək, məsələ 2-də nə deyir? Deyir ki, Bakıdakı köhnə televiziya qülləsinin hündürlüyü 180 metr idi. Yeni tikilən qüllənin hündürlüyü isə 310 metrdir. Yeni qüllə köhnəsindən neçə metr hündürdür? A, uşaqlar, baxın, qüllənin şəkli burada verilib sağ tərəfdə. Deyir ki, televiziya köhnə qüllənin hündürlüyü 180 metr idi. 180 isə yəqin kiçik olar, düzdür.
Aha, 180 metr. Yeni tikilənsə 310-dur. Bu da 310 metrdir. Baxırıq. Demək, məsələnin plan hissəsini yazdıqda, uşaqlar planımızı yazanda belə yazacaq. Bir dəqiqə. Demək, yazın plan. Planda qeyd edin. Demək, plan. Aha, köhnə güllə. Köhnə güllə. Köhnə güllə nə qədərdir? 180 metr. Sonra yazın yeni güllə. Yeni güllə. Yeni güllə 310 metr. Aha. Sonra deyir ki, yeni güllə köhnəsindən neçə metr hündürdür? Planımızın sonuncu cümləsi, sonuncu sualı, bax bunu yazın uşaqlar. Məsələnin son cümləsini. Məsələnin sonuncu cümləsi. Yeni güllə köhnəsindən neçə metr hündürdür? Bunu sonuncu cümlə olaraq planda əlavə edin. Daha sonra yazın. Həlli. Uşaqlar, İki ədəd arasındakı fərqi soruşduqda, yəni bu ədəd digərindən nə qədər böyükdür, nə qədər kiçikdir, nə qədər ağırdır, bu kimi ifadələr varsa, demək onların arasındakı fərqi tapırıq. Demək onların arasındakı fərqi tapmalıyıq biz uşaqlar. Aradakı fərqi də tapanda böyükdən kiçiyi çıxırıq. Bunu siz çox gözəl bilirsiniz. Böyükdən kiçiyi çıxmış oluruq. Aha, aferin sizə. Demək 310-dan 180-i çıxanda, 0-dan 0 çıxanda 0, 1-dən 8 çıxa bilərəm? Yox. Neyinirəm? 3 yüzlüyümüzdən 1 yüzlüyü ayırıram. Yəni 10 onluq verdim 1-ə. Oldu 11 onluq. 11 onluqdan 8-ini çıxdıqda 3 onluq. Bu 3 yüzlüyümüzün 1-i getmişdi, qalmışdı 2. 2-dən də 1 çıxanda 1. Yəni 130 metr. Yeni güllə köhnə güllədən 130 metr hündürdür. Cavab yazırıq. Cavab. Aferin sizə. 130 metr. Aha. Yazın bunu uşaqlar. Davam edirik əzizlərim. Məsələ 3. Deyir, zooparkda ana və bala panda həftə ərzində birlikdə 285 kiloqram bambuk yedilər. Bunun 78 kiloqramını bala panda yedi. Ana panda həftə ərzində neçə kiloqram pambuq yedi? Uşaqlar, pambuq bitkidir. Pambuq bitkisi. Baxın, şəkildə də görünür. Demək, ana və bala panda oturublar. Həftə ərzində 285 pambuq yedilər. 285 kiloqram. Kiloqram pambuq yedilər. Bunun 78 kiloqramını bala panda yeyir. İndi bizdən soruşur ki, ana panda nə qədər yedi? Düzdür. Planımızı yazırıq. Plan. Ana və bala panda. Panda. Birlikdə 285 kiloqram bambuk yedilər. Bambuk yedilər. Aha, ikisi bir yerdə bu qədər yedi. Bunun 78 kiloqramını, demək, 78 kq bala yeyir. Bala panda yedi. Panda yedi. Bizdən indi soruşur ki, ana panda nə qədər yedi? Düzdür, ana panda neçə kiloqram yedi? Ana panda neçə kiloqram yedi? Baxın, ikisi bir yerdə 285 kiloqram yeyib. 78 kiloqramını təkcə bala panda yeyib, bizdən də ana pandanı soruşur. Uşaqlar, 285-in içərisindən 78 kiloqramını çıxıb kənara qoysaq, yerdə ananın payı qalacaq. Dediyimiz, qurduğumuz cümlədən də aydın olur ki, burada biz çıxma əməlindən istifadə edirik. Yəni, 285 çıx, 78. Aferin sizə. 5-dən 8 çıxa bilərəm? Yox, 8-dən 1 onluq verməliyəm. Oldu 15. 15-dən 8-ini çıxdıqda neçə qalır? 7. Aferin sizə.
8-10'da 11'i getmişdi, orada da 7 qalmışdı. 7-dən 7, 0, içinin də özü. Cavab neçə oldu? 207 kilogram. Cavab 207 kilogram. Aferin sizə. Yazın, keçək növbəti məsələmizə. Şaxlar, keçirik məsələ 4. Birinci çəndə 450 litr su var. Bu, ikinci çəndəki sudan 120 litr çoxdur. İkinci çəndə neçə litr su var? Aha, oxuduq, baxdıq ki, bu birinci çənimiz sağda göstərilib. Baxın, kitabdan da baxa bilərsiniz, burada da mən göstərirəm. Demək, birinci çəndə 450 litr su var. Həmin bu 450 litr bu ikinci çəndə olan sudan 120 litr çoxdur. Demək ki, bu ikinci çəndə olan suda bu 450-dən 120 litr, 120 litr azdır. İkinci çəndə olan suda, demək, birincidən, bax bundan 450-dən 120 litr azdır. Yadınızda saxlayın uşaqlar, bir ədədin digərindən nə qədər çox olduğunu biliriksə, demək, verib ki, 15 ədədi, məsələn, 10 ədədindən 5 vahid böyükdür, deyir, düzdür. Demək, 10 ədədi də 15-dən 5 vahid kiçikdir. Yəni, bir ədəd nə qədər böyük olursa, digər ədəd də həmin qədər kiçik olmuş olur. Bir ədəd neçə vahid böyükdürsə, digəri də bir o qədər kiçikdir. Burada da bizə indi litr verib. Düzdür, fərqi yoxdur. Yəni, neçə kilogram, litr, metr, nə qədər deyir, heç bir fərqi yoxdur. Biri digərindən nə qədər böyükdürsə, o birisi də həmin qədər kiçikdir. Yəni, 450 bu ikinci çəndən 120 litr çoxdursa, ikinci çəndə bundan 120 litr azdır. Belə olduğu halda elə məsələmiz plan şəklində verilib, plan formasındadır. İkinci bir plan tərtib etməyə ehtiyac yoxdur. Belə olduğu halda elə 450-dən çıxırıq 120-sini. Litrləri də yazırıq. Aha, demək, 0-dan 0 çıxanda 0, 5-dən 2 çıxdıqda 3, 4-dən də 1-ni çıxanda 3. 330 litr. Demək, ikinci çənimizdə nə qədər su var? 330 litr. Aferin sizə uşaqlar, keçirik. Baxın, yenə deyirəm, yadınızda saxlayın. Bir ədəd, ikinci verilən digər ədəddən neçə vahid, neçə ədəd böyükdürsə, digər ədəd də həmin qədər kiçikdir. Məsələ 5. Demək, deyir ki, pərdə mağazasına hər birində 100 metr olan 3 top parça gətirdilər. Həftə ərzində bu parçadan 160 metr satıldı. Mağazada neçə metr parça qaldı? Demək, uşaqlar, baxın, evdə yəqin görmüşük, analarımız salfetka alırlar, rulon halında, rulon formasında ucundan tutub çəkdikdə açılır, çəkirik biz, yavaş-yavaş açılır, özümüzə kifayət edən yerdən kəsirik, qopardıb götürürük, düzdür. Bax, rulon o deməkdir. Demək, rulonla 3 rulon parça alıblar. Hərəsində də 100 metr olub, düzdür, baxın, əzizlərim. Hərəsində də 100 metr. Bu məsələmiz də plan formasındadır. İkinci bir plan tərtib etmirik. Elə özünü plan olaraq götürə bilərik. Əziyyət verməyim sizə. Əsas odur ki, məsələni başa düşəsiniz. Demək, 3 rulondur. Birinci, ikinci, üçüncü. Hərəsində 100 metrdir. Hərəsində 100 metr olanda bunun cəmi neçə metr eləyir? Yəni, ümumilikdə nə qədərdir? 300 metr. Aferin sizə, əla. 300 metr. Mağazada nə qədər var? 300 metr. Bunun 160 metri satıldı. Deyir, neçə metri qaldı. Qaldı sualı bizdən tələb olunursa, demək ki, çıxma əməlindən istifadə olunur. Azalan, çıxılan fərq. Biz qalan fərqi tapmalıyıq. Yəni, 300 metrdən çıxırıq 160-ı. İşlənəni, satılanı çıxırıq, yerdə qalanı tapırıq. 0-dan 0 çıxanda 0. 0-dan 6 çıxa bilərəm, 10-luq 0-dan yox, 300-lüyün 1-ini verirəm, oldu. Elə 10-10-luq, 10-dan 6-sını çıxanda 4-10-luq, 300-lüyün 1-i getmişdi, qalmışdı 2, 2-dən də 1-ini çıxanda 1, yəni 140 metr. Mağazada neçə metr parça qaldı uşaqlar? Baxın, sağda qeyd etdim, 140 metr parça qalmış olacaq. Yazın, keçək növbətiyə.
Məsələ 6. Evin tikintisi üçün hər biri 50 kilogram olan 5 kisə sement aldılar. Bənna birinci gün 132 kilogram, ikinci gün isə 102 kilogram sement işlətdi. Neçə kilogram sement qaldı? Aha, bir də oxuyun uşaqlar. Bax, deyir evin tikintisi üçün hər biri 50 kilogram olan 5 kisə sement alınıb. Plan. Əslində bu məsələni də plan olaraq götürə bilərsiniz. Sadəcə yazım. Arada yazaq belə baxın. Demək, hər biri 50 kilogram olan 5 kisə sement alınıb. Baxın, bu kisənin biri, bu ikisi, 3, 4, 5. 5 kisə sementdir. Hərəsi nə qədərdir? 50 kilogram. Yazıram üstündə, baxın, 50, çıqı, 50, çıqı, yenə 50, çıqı. Hərəsi 50 kilogram olan 5 kisə sement aldılar. Düzdür. Birinci gün işləndi. Birinci gün 132 çıqı işləndi. 132 kilogram işləndi. İki gündən söhbət gedir. İşləndi ifadəsini hər kisinə aid edək. Bir dəqiqə. Demək, birinci gün 132, ikinci gün nə qədər? 102. 102 çıqı işləndi. Afərin sizə. Deyir, neçə kilogram sement qaldı? Yazaq. Neçə kilogram sement qaldı? Qaldı. Sual. Baxın, afərin sizə. Əla. Uşaqlar, baxın, 5 kisə çəkdik. Siz də çəkin dəftərdə. Hərəsinin üstünə ayrı-ayrılıqda yazın 50-50. 50 kilogramdır hamısı. Bunları uşaqlar toplasaq, mağazaya nə qədər sement gəldiyini tapmış oluruq. Düzü, cəmini tapırıq da bunların. Neçə 50 var burada uşaqlar? 1, 2, 3, 4, 5. 5 50 var. Düzü. Demişdik ki, eyni ədədləri toplayanda onları öz sayına vururuq. Eyni ədədləri toplayanda onları öz sayına vururuq. Mən məktəbdə şagirdlərimə bunları öyrətmişəm. Çox gözəl yazırlar. Mən də sevinirəm. Demək, 50-ni vururuq neçəyə? 5-ə. Öz sayına. 5 dəfə 0, 0. 5 dəfə də 5, 25. Oldu neçə? 250 kilogram. 250 kilogram. Afərin sizə. Baxın, 2 rəqəmli ədədi 1 rəqəmli ədədə vurduqda və ya 3 rəqəmlini 2 rəqəmliyə vurduqda bu vurma əməlindən istifadə etmək çox maraqlıdır. Dərslərimiz belə daha maraqlı keçir. Demək, 5 dəfə 0, 0, 5 dəfə də 5, 25. Eyni ədədləri topladıqda ədədi öz sayına vurmuş olduq. Demək, oldu nə qədər? 250 kilogram. İndi bu 250 kilogram vardı uşaqlar. Bunun 132 kilogramını birinci gün, 102-sini də ikinci gün satıblar. Geridə nə qədər qaldığını tapmaq üçün nə edirik ya uşaqlar? Qaldı deyəndə nə edirik? Çıxıb tapmalıyıq. Düzü yazırıq. 250 kilogram çıx işlənənlər. Düzü 132 kilogram. O da çıx 102 kilogram. Afərin sizə. Əla, əla. Aha, 250-dən 132-sini çıxanda uşaqlar. Təhlikdən təhliyi, onluqdan onluğu, yüzlükdən yüzlüyü çıxırıq. Demək, 0-dan 2 çıxa bilərəm? Yox. 5-dən 1 onluq verdim. 10. 10-dan 2 çıxanda neçə qalır? 8. Afərin. 5-in 1-i getmişdi, qalmışdı 4. 4-dən 3-ünü çıxanda 1. 2-dən də 1-ni çıxanda yenə də 1. Demək, 250 və 132-nin fərqi oldu 118 kilogram. 118. Aha, 118 çıx. İndi növbəti bu 102. 102 kilogram. Bərabər.
Demək 8-dən 2 çıxanda uşaqlar 6, 1-dən 0-ı çıxanda elə 1, 1-dən də 1-ni çıxanda 0 qalır, onu da yazmıram. Yəni 16 kiloqram. Nə qədər oldu? 16 kiloqram. Afərin sizə. Demək, mağazada nə qədər sement qaldı? Cavab 16 kiloqram. Afərin sizə. Plan hissəmiz bu. Gördük. Həlli, həlli. Burada da uşaqlar ikinci üsuldan istifadə edirik. Baxın, 250 çıx. 132 üstə gəl. İşlədilən, istifadə edilən, satılanları cəmləyirəm. Ümumi olanından çıxıram geri. 102. Bərabər. Afərin sizə. 250 çıx. 132 və 102-nin cəmi neçəyə edəcək? 2 ilə 2, 4. 3 ilə 0, 3. 1 ilə də 1, 2. Yəni 234. 250-dən də 234-ünü çıxanda qalacaq 16 kiloqram. Afərin uşaqlar, əla. Afərin sizə. Keçirik növbəti məsələmizin həllinə. Demək, əzizlərim, məsələ 7. Şirniyyatçı sifarişə görə 4 gün ərzində cəmi 985 ədəd şirniyyat bişirib təhvil verməli idi. O 3 gün ərzində təhvil verdiyi şirniyyatların sayını cədvəldə qeyd etdi. Şirniyyatçı bazar günü neçə şirniyyat bişirib təhvil verməlidir? Ayşaqlar deyir ki, demək 4 gün ərzində, baxın 4 gün ərzində 985 şirniyyat təhvil verməlidir. 3 gün ərzində olanı cümə axşamı, cümə, şənbə qeyd edib. 3 günə nə qədər bişiribsə bunları qeyd edib. İndi bizə lazımdır ki, bazar günü neçə şirniyyat bişirməlidir? Demək, ümumi planda verilib, ümumi planı 985 ədəddir. 3 gün ərzində bişirdiklərini sağ tərəfdə cədvəldə qeyd edib. 1 günü qalıb, 1 gün, bazar günü nə qədər şirniyyat bişirməlidirsə, biz onu tapmalıyıq. 1 gün qalıb. Demək, məsələnin özü yenə plan formasındadır. Əlavə bir plana mən ehtiyac duymuram. Bu vaxt içisi ola bilər. Əsas başa düşdünüzsə, çox gözəl, əla. Yenidən bax, bir daha oxuyuram. Deyir şirniyyatçı, sifarişə görə 4 günə cəmi 985 ədəd şirniyyat təhvil verməlidir. O 3 gün ərzində təhvil verdiyi şirniyyatların sayını cədvəldə qeyd etdi. Cümə axşamı, cümə və şənbə. Bu 3 günü qeyd edib. 4-cü gün nə qədər şirniyyat təhvil verməlidir? Biz buna baxmalıyıq. Demək, 3 günə təhvil verdiklərinin cəmini tapsaq, əzizlərim, baxın. 3 günə təhvil verdiklərinin cəmini. Demək, 246 üstünə gəl. 322. Bax, bu 985-ci planı var idi. Bu 985-in içərisindən artıq bu yazdığımız ədədləri, bu sayları çıxıb. Yəni, bu qədəri gedib. Toplayaq görək, nə qədərini artıq təhvil verib, nə qədər bitib. Aha, əla. Demək, 8 ilə 2, 10, 10 üstə 6, 16. 6 yazaq, 1 yadda. 4 ilə 2, 6, 6 ilə 6, 12, bir də yadda 13. 3 yazıram, 1 yadda. 2 ilə 3, 5, 5 ilə 2, 7, 7-nin də üstünə 1, oldu neçə? 8. Afərin sizə, 834. Deməli, planı nə idi, neçə idi? 985. 985-dən 836-sını təhvil verib. Yerdə qalanı tapmaq üçün aradakı fərqi tapırıq. Demək, 985 çıx 836 bərabərdir. Uşaqlar, təhlik, onluq, yüzlük. Təhlik, onluq, yüzlük. Yadınızda saxlayıb da elə sütun şəklində yazmadan da bu cür çıxa bilərsiniz. Təhlik, onluq, yüzlük olaraq qeyd etsəniz. Aha, təhlikdən təhlik çıxanda 5-dən 6 çıxa bilərəm. Yox, 8 onluqdan 1 onluq verirəm. Oldu 15. 15-dən 6 çıxanda əla, 9. Afərin sizə. 8-in də 1-i getmişdi, qaldı 7. 7-dən 3 çıxdıqda 4. Afərin sizə.
Demək, 9-dan da 8-ini çıxanda neçə? 1. Aha, 149. Demək, bazar günü neçə şirniyyat təhvil verməlidir? 149. Afərin sizə uşaqlar. Əla, keçirik. Məsələ 8. Deyir, inşaatçılar 3 bloklu binaya 486 pəncərə qoydular. Birinci bloka 180 pəncərə, ikinci bloka isə bundan 54 ədəd az pəncərə qoyuldu. Binanın üçüncü blokuna neçə pəncərə qoyuldu? Aha, maraqlı bir məsələ. Bir də oxuyuruq. Deyir, inşaatçılar 3 bloklu binaya 486 pəncərə qoydular. Yəni, baxın, aşağılar, bu 1 blok, 2 və 3. Bu üçünə cəmi bir yerdə 486 pəncərə qoyulub. Üçünə cəmi bir yerdə 486 pəncərə qoyulub. Birinci bloka 180 pəncərə qoyuldu. Burada demək 180. 180 oldu. İkinci bloka bundan 54 ədəd az. Az deyəndə neynirik uşaqlar? Aha, bəli, afərin, çıxırıq. Demək, 180-dən çıxırıq 54. Bu olacaq ikinci blokun sayı. 0-dan 4 çıxa bilərəm? Yox. 10-dan 4-dən çıxanda 6, 7-dən 5 çıxanda 8-in biri getmişdi. Ha, yadınızda saxlayın. 8-dən biri getdiyi üçün 7 qaldı. 7-dən 5 çıxanda 2, 1-ində özü. Demək, ikinci bloka nə qədər oldu? 126 pəncərə. 126 pəncərə. İndi bizə deyir ki, 3-cü blokda nə qədər pəncərə var? Əzizlərim, demək, baxın, bu 1-ci, 2-ci və 3-cü bloklarda cəmi 486-dır. Düzdür? Təkcə 1-lə 2-də isə məlum məsələ artıq tapdıq. Biz bu 3-cünü tapmaq üçün ümumi cəmdən verilənləri çıxıb yerdə qalanı tapmalıyıq. Ümumidən verilənləri çıxırıq, yerdə qalanı tapırıq. Yəni, uşaqlar, 486 çıx, 180 və 180 və 126-nın cəmi və yaxud da bayaq çıxdığımız kimi, baxın, iki sulla da eləyə bilərik. Bir dənə göstərim sizə. Demək, burada 486 çıx, 180 çıx. Bax, bu cür də yaza bilərik. 126. Belə də yaza bilərik uşaqlar. Bir də bu cür 486, demək, ümumi cəm 486-dan verilənlərin cəmi. Verilənlər 180 və 126. Afərin sizə. Bərabər. 486-nın özünü yazıram. Çıx. İndi mötərizənin içindəki ədədlərin cəmini tapıram. 0-ın üstə 6 gələndə 6. 8-lə 2, 10, 0 yazıram. 1 yadda. 1-lə də 1, 2. 1 də yadda 3. Yəni 306. Bərabər. İndi bu fərqi tapdıqda 6-dan 6 çıxanda 0. 8-dən 0-ını çıxanda neçə? 8. 4-dən də 3 çıxanda 1. Aha, demək 3-cü blokumuzda 180 pəncərə imiş. 180. 3-cü blokda neçə pəncərə oldu əzizlərim? Aha, 180 pəncərə. Afərin sizə, əla uşaqlar. Keçirik məsələ 9. Mağazada milli oğlan geyim dəstinin qiyməti 149 manat, qız geyim dəstinin qiyməti isə bundan 29 manat bahadır. Alıcı bir oğlan və bir qız milli geyim dəsti aldı. Sual 1. O neçə manat ödəməlidir? Sual 2. Alıcı satıcıya 350 manat verdi. Satıcı ona neçə manat qaytarmalıdır? Baxın uşaqlar, bu məsələlərimizin çoxu elə, demək olar ki, plan formasında, planın mahiyyətindədir. Neynirik indi? Əlavə bir plan kimi yazmıram. Sadəcə, əsas oldu ki, məsələni başa düşün. Baxın, deyir mağazada milli oğlan geyim dəstinin qiyməti 149 manat. Yəni, bax, bu oğlan dəsti var sağ tərəfdə. Bu bütöv bu dəst bayram şənliklərində, Novruz bayramında məktəbdə uşaqlarımızla, şagirdlərimizlə keçirdiyimiz tədbirlərdə istifadə edirik. Milli geyimlər. Həmin o milli geyimlərin, əminəm ki, siz də istifadə etmisiniz,
geyinmisiniz. Demek bu milli geyimin qiyməti nə qədərdir? 149 manat. Düzdür uşaqlar. Qızlar üçün olansa, baxın, bu isə 29 manat bahadır. 29 manat baha. Aha. Baha deyəndə yəni üstünə gələcəm ki, o qiyməti tapım. 149 üstə gəl 29 bərabərdir. 9 ilə 9-un cəmi 18, 8 yazaq 1 yadda. 4 ilə 2, 6, 1 yadda, 7. Bu bir yüzlüyündə özü. Demək, qızlar üçün olan paltar neçə oldu, əzizlərim? 178 manat. 178 manat. Aha. İndi görün nə deyir uşaqlar. Deyir ki, alıcı bir oğlan və bir qız geyimi alsa, o neçə manat ödəməlidir? Yəni, bir geyim bu, bir geyim də bu. Bunun ikisini də götürəcək. Birini oğlu üçün alır, birini qızı üçün alır. Görək, nə qədər pul vermiş olacaq? Baxırıq, demək, 178 manat, 178, üstə gəl, 149. Aa, bunun ikisini də alıb qiymətini tapırıq indi. 8 ilə 9, 17, 7 yazaq, 1 yadda. 7 ilə 4, 11, 1 yadda, 12, 2 yazıram, 1 yadda. 1 ilə 1, 2, 1 də yadda, 3, 327. 2 paltara neçə manat ödəməli uşaqlar? 327 manat. İndi deyir ki, əzizlərim, 350 manatı var imiş də alıcının. Kassaya 350 manatı verir. Bu hansı variantlarda ola bilər? Məsələn, 300-lüyü olar, bir bütöv 50 manatı ola bilər. Və yaxud da hamısı 50 manatlıq ola bilər ki, xırdası yoxdur verməyə. 350 manatı bütöv verəcək kassaya. Kassa ona deyir, neçə manat qaytarmalıdır? Kassa 327 manatını götürməlidir özünə. Çıxmalıdır özünə, yerdə qalanı verməlidir, alıcıya qaytarmalıdır. Yəni, 350 çıx, 327. Afərin sizə. 0-dan 7 çıxa bilərəm? Yox, bir onluq verdim. 10-dan 7-sini çıxanda 3. 5-in 1-i getdi, qaldı 4. 4-dən 2 çıxanda 2. 3-dən də 3 çıxanda 0 qalır, yazmırıq. Demək, alıcı neçə manat pul götürdü özünə? Kassa ona neçə manat qaytardı? 23 manat. Afərin sizə. Burada da cavabda yazırıq. 23 manat. Afərin uşaqlar. Əla. Keçirik növbəti tapşırığa. Həftə ərzində birinci kuryer 465, ikinci kuryer 448 bağlamanı ünvanlara çatdırmalı idi. Həftə içi, demək, birinci kuryer 309, ikinci isə 270 bağlama çatdırır. Həftə sonu hansı kuryer daha çox bağlama çatdırmalıdır? Uşaqlar, demək, deyir, həftə ərzində, həftəmiz birinci gündən başlayır, həftə içi birinci, beşinci günlər sayılır, bütöv həftə 6 bazarı da daxil etdikdə bütöv həftə olur. Yəni, birinci gündən bazar günü daxil olmaqla bu bütöv bir həftə sayılır. Düzdür. İndi deyir ki, həftə ərzi birinci kuryerin planı 465-dir. Demək, plan yazıram. Plan. Birinci kuryer. Aha, birinci kuryer nə qədər aparmalıdır? 465 əşya bağlama. İndi ikinci kuryer. İkinci kuryer isə 448 bağlamanı ünvanlara çatdırmalıdır. İndi deyir ki, həftə içi birinci kuryer 309 apardı. Yəni, birinci və beşinci gün birinci kuryer 309 aparıb. İkincisi isə 270 aparır. Həftə sonuna 2 gün qalıb. 6 və bazar. Düzdür. 6-cı və bazar günü hansı kuryer daha çox bağlama aparmalıdır. Yəni, planı ödüyüb bitirməlidir bunlar. Demək, birinci nə qədər aparmalıydı? 465. İkincisi isə 448 bağlama. Düzdür. Bağlama. Yazırıq bunu da. Bağlama. Aparmalı idi.
aparmalı idi. İndi həftə içi elə məsələ özü bütöv plan formasında gedir. Yaza bilərsiniz hamısını. Həftə içi birinci kuryer 309 aparır. İndi birinci kuryerin bütöv həftə ərzində aparmalı olduğundan həftə içi aparmalı olduğunu çıxırıq. Necə? Baxın, həlli. Siz bütöv sona qədər məsələni köçürdə bilərsiniz uşaqlar. Demək, 465 çıx nə qədər? Birinci 309. Aha, 309. 5-dən 9 çıxa bilərəm? Yox. 6-dan bir onluq verirəm. 15. 15-dən 9 çıxanda nə qədər oldu? Ay, sağ olun. 6. Afərin sizə. Bu onluq 6-nın da biri getmişdi. Qaldı 5. 5-dən 0 çıxanda elə 5. Əla. 4-dən də 3 çıxanda 1. Demək, 6 və bazara həftə sonuna birinci kuryer üçün qalıb 156 bağlama. İndi ikincini tapaq. Bu birinci idi. İndi ikincini tapaq. Demək, ikinci kuryer 448 aparmalı idi. Aparıb 270-ini. Kimdə daha çox qalıbsa, o daha çox aparacaq həftə sonunu. 8-dən 0 çıxanda 8. 4-dən 7 çıxa bilərəm? Yox. 3-dən 1 onluq verirəm. Oldu 14. 14-dən 7 çıxanda 7. 4-ün də 1-i getmişdi, qalmışdı 3. 3-dən də 2 çıxanda 1. Demək, 178 də ikinci kuryerdə qalıb. Uşaqlar, həftə sonu hansı kuryer daha çox aparır? Bu 2 ədədi müqayisə etdikdə hansı böyükdür? 156 yoxsa 178? Bəli, 178. Afərin sizə. Demək, İkinci kuryer daha çox bağlama aparacaq. Həftə sonu daha çox bağlama aparmış olacaq. Afərin sizə. Keçirik növbəti məsələmizə. Əzizlərim, məsələ 11-də şəkil verilib, plan verilib. Biz bunun əsasında məsələ mətni qurmalıyıq və həll etməliyik. Demək belə, mən istiqamət verəcəm, birini mən deyəcəm. Birini də siz özünüz yazacaqsınız. Demək, ümumi lentin uzunluğu verilib 460 metr. Mən metrdə deyə bilərik və yaxud da siz başqa bir ad da qoya bilərsiniz. Mən metr deyim. Demək, istiqamət verim. Daha sonra siz başqa bir tipdə də məsələ qurun. Demək, lentimizin uzunluğu 460 metrdir. 120 metrini demək, sarı rənglədilər, 226 metrini səma rəngində mavi rəngdə rənglədilər, yerdə qalanı isə ağ rəngdə qaldı. Ağ hissənin, ağ rənglə və yaxud da rənglədilər, ağ hissənin neçə metr olduğunu tapın. Bir daha, demək, 460 metrlik lent 3 rəngdə rənglənir. 128 metri sarı, 226 metri mavi, yerdə qalan isə ağ rəngdə boyandı. Ağ rənglə boyanan hissənin uzunluğunu tapın. Bayaq yazdığımız kimi uşaqlar, ümumi olanımız 460 metrdir, düzdür. Ümumidən verilənlərin cəmini tapdıq, tapıb da çıxdıqda, ümumidən verilənlərin cəmini çıxdıqda yerdə qalanı, sual işarəsinin yerində olanı tapmış oluruq. Demək, 226 bərabər 460 metr çıx. İndi 128 və 226-nın cəmi. 8 ilə 6, 14, 4 yazıram, 1 yadda. 2 ilə 2, 4, 1 yadda, 5. 2 ilə də 1, neçə? 3. Afərin sizə. 354 metr bərabər. 460-dan da çıxırıq. 354 metri. Demək, təhlik, onluq, yüzlük. Təhlik, onluq, yüzlük. 0-dan 4 çıxa bilərəm? Yox, neynirəm? 6 onluqdan 1 onluq verirəm 0-a. Oldu 10. 10-dan 4 çıxanda 6. Afərin sizə. Onluqda 5 qaldı. 5-dən 5 çıxanda 0. 4-dən də 3-ünü çıxanda neçə? 1. Aha, demək 106 metr. Sual işarəsinin yerində, yəni ağ hissədə nə qədər olacaq? 106 metr. Afərin sizə.
Və yaxud da uşaqlar belə yaza bilərik. 460 ədədi 3 müxtəlif hissəyə bölünür. Birinci hissə 128, ikinci hissə 226 ədədindən ibarətdir. Üçüncü hissəni tapın. Üçüncü hissəyə neçə düşür, hansı ədəd düşür, üçüncü hissəni tapın. Yenə eyni qayda ilə, eyni üsulla həll etmiş oluruq. Uşaqlar, hələlik özünüzə yaxşı baxın. Görüşənə dək.